başladı mənə ağzına gələn. Yeah, what is the better how we? Üstü dolu kız ola. Mnoga devushka. Sən yaşını açıqlaya bilərəm. Yox. İstəyirəm 40 yaşından sonra başlayım dəvə südü varması qəbul eləməyə. Birinci inək südündən başla. Aslan deyir ki, onu saxlamaq var. Çıxı, bırak da olub gedə bilərəm. Çıx. Necə sən, nə var, nə yox? Bir rəndə yaxdım, sənə bağlı otur. Aslanın sırrı açıldı. Əlvida, Fəridə, əlvida.